Baxın, tarix boyu da belə olub. Məsələn, Həzrət Musa niyə müvəffəq olmadı? Çünki təyin elədiyi imamına itaat eləmədilər. Həzrət Musanın işinin çökməsinin müxtəlif səbəbləri var. Bir səbəbi budur. Allahla gedəndə danışmağa o Tura, orada bir göstərişi var idi də ki, mən gedirəm, yerimə Harunu qoyuram və mənə necə itaat edirsə Haruna o cür itaat eləməlisən. Yəni imam kimi Harunu qoydu getdi. Gəldi gördü ki, vəziyyət tamam başqadır, fərqli insanlar artıq buzovpərəstdir filandır. Quranda bir maraqlı ayə var. Orada deyir Musa ki, o vərəqləri Allahdan almışdı, səhifələri gətirmişdi. Həmin dövrün Quranı o idi. Yəni indi bizdə Quranda, onlarda da suhufda həmin o səhifələr. Quranda mı maraqlı bir təbir var. Allah deyir ki, və əlqəl əlvah. Musa deyir, gördü ki, bunlar itaat eləməyiblər. Buzovpərəst olublar, dəyişiliblər. Deyir, o əlvahı, o Allahdan aldığı vərəqləri atdı kənara. Yəni biz məsələn biri götürüb Quranı atsa kənara, müqəddəs kitabdır, nə olmaz. Allah kəlamıdır. İndi Musa peyğəmbərdir və özü başa düşür əlindəki nə qədər müqəddəs bir şeydir. Amma niyə o müqəddəsi götürüb o həddə, o formada atır bir kənara? Çünki istəyir başa salsın ki, əgər imama, imamətə, vilayətə itaat etməyəcəksinizsə, bu kitabın heç bir mənası yoxdur. Bu kitabın mahiyyəti ilə ona itaətdir. Bunu başa salmaz. Çox düz.